Elhamdülillahi rabbil alamin. Vessalatu vessalam ala asrafil anbiya'i vel mursalin. Nebiyina Muhammedin ve alihiv sahbihi ve men tabi'ahum bi ihsan ila yawmin amma ba'd. Deməli qardaşlar, uca Allahın müfəqqəti ilə dərsimizə davam edirik. Alaq surəsinin təfsiri. Uca Allah Alaq surəsində buyurur ki: Auzu billahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Iqra bismi rabbikellezi halaq. Yaradan Rəbbinin Adil oxu. Bu surə Məkkə surələrindəndir. Bu da Qadir surəsi kimi Məkkə surələrindəndir. Və Şeyx Abdurrahman əs-Sadi rəhimullah buyurur ki, bu Qurani Kərimdə ilk enən surədir. Qurani Kərimdə elən surələrdən ilkidir Peyğəmbər sallallahu əleyhi və səlləmə. Peyğəmbər sallallahu əleyhi və səlləməyə ilk surədir. Və bunun enməsi ilə həmçinin peyğəmbərliyin də başlanğıcı idi. Yəni Ələk surəsinin ölməsi peyğəmbərliyin də, yəni risalətin də başlanğıcı idi. Yəni bundan qabaq isə peyğəmbər sallallahu əleyhi və səlləm kitabın, imanın nə olduğunu deyir, bilmirdi. Lə yədiru'l kitab vəl-iman. Nə, nə imanın, nə də kitabın nə olduğunu bilmirdi peyğəmbər sallallahu əleyhi və səlləm. Orda mələk gəldi, ondan yəni e, orda xəbəri oldu. Va o zaman deyir Cəbrail alayhissalam o peyğəmbərliklə, risalətlə gəlir və ona deyir əmr edir ki oxu. Oxu deyir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki mən anəbi qari. Mən oxumağı bacarmıram. Mən oxumağı bilmirəm. Ləmmə yazəl bihi hətə qara. Və orada təhsilat gəlir, o götürür, sıxır, sayır. Yəni yenə deyir oxu. Yəni bu davam eləyir hətta peyğəmbər sallallahu əleyhi və səlləm oxuyana qədər deyir ki sonra deyir ki icra bismirabbikal lazı xalaq yaradan rəbbinin adı ilə oxu burada şeyx buyurur ki bu ümumi yarat yaratmasından gəlir Allah Subhanahu taala bütün hər bir şeyin yaratmasından yani yaradan rəbbin bütün hər bir şeyin yaratmasından sonra deyir ki xüsusiləşdirərək insanın yaratmasını xüsuslaşdırır ki xalaqal insan min ala O insanı qan laxtasından yaratdı. Yaradan Rəbbinin adı ilə oxu ümumi hər bir şeyi yaradan. Sonra deyir ki, o insanı qan laxtasından yaratdı. Və burada da deyir Allah Subhanahu va taala insanın yaradılışını xəbər verir, xüsusi olaraq hansı ki, deyir Allah Subhanahu va taala onu yaratmaqla ona dəyər verir və onun işlərini idarə edir. Və belə olan halda mütləq idi ki, Allah Subhanahu va Taala onun işlərini kamil bir şəkildə yoluna qoymaqdan ötürü, idarəsini kamilləşdirməkdən ötürü ona bir şeyləri əmr etsin və bir şeyləri qadağan etsin. Bu da onlara risalətin göndərilməsi ilə tamamlanır. Risalətin, yəni peyğəmbərliyin insanlara göndərilməsi ilə bu iş tamamlanır və kitabların endirilməsi ilə peyğəmbərlərin göndərilməsi və kitabların endirilməsi ilə bu risalətin, yəni e, tamamlanması, göndərilməsi, insanların işlərinin idarəsinin kamiləşdirilməsi nə ilə tamamlanır? Ona görə də deyir, bu məsələni qeyd ediyəndən sonra Allah hözə cavə ilə insanı yaratdığını bildirir və sonra deyir ki, 3-cü və 5-ci ayələrdə deyir ki, ikra Və Rəbbukəl Əkrəm. O, sənin Rəbbin müqayisəsiz səxavətə malikdir. Əlləzi əlləmə bil qələm. O, kalamla yazmağı öyrətdi. Əlləməl insana məl əlam. İnsana bilmədiklərini öyrətdi. İqra və Rəbbukəl Əkrəm. O, sənin Rəbbin səxavətlidir. Kəram sahibidir, ikram sahibidir. Yəni onun sifətləri genişdir. Onun sifətləri genişdir. Kəramı, ihsanı, yaxşılığı boldu, çoxdu və onun elə o kəramından, onun o səxavətindən, nemətindəndir ki, o insana qələmlə yazmağı dəir öyrətdi. Bax, qələmlə yazmağı Allah Subhanahu va taalanın bizə öyrətməsi Allahın bizə verdiyi nemətlərdəndir. Alləmə bil qələmdir. Qələmlə yazmağı öyrətdi. Öyrətdi insanı ma ya ləm ya'lam. İnsana bilmədiklərini öyrətdi. Bu da Allahın insanlara nədir? Nəimətindəndir. Çünki deyir Allah Sübhana və Taala insanı analarının bətnindən çıxardığı zaman onlar heç bir şey bilmirdilər. Heç bir şey. Və onlara Allah Sübhana və Taala eşitmə verdi, qulaq verdi, göz verdi, qəlb verdi və elmənməyin, öyrənməyin səbəblərini onlar üçün asanlaşdırdı. Bilmir, dananın bətindən çıxanda isə heç də bilmir. Allah Subhanahu tənə onu göz verir, qulaq verir, qəlb verir, ağıl verir və o elimlənməyin, bilmədiklərini öyrənməyin səbəblərini ona nəyin asanlaşdırır. Və ona Qur'anı öyrədir, hikməti öyrədir, sünnəni öyrədir və qələmlə yazmağı öyrədir. Hansı kədir? O qələmlə yazmaqla bu balaca nemət deyil. Qələmlə yazmaq çox böyük nemətdir. Düşünsək, yəni deyir, o o qələmlə yazaraq insan elimləri hifz eləyir. Elimləri əzbərləyir, elimləri qoruyub saxlayır və haqqları, özün üzərinə düşən haqqları, hüquqları öyrənir və o onun həmçinin insanlar üçün bir elçisi olur. Qələmlə yazmaq o yazı onun bir elçisi olur özünün xitabını əvəz eləyir. Yəni insan kiməsə nəsə bir söz demək istəyir. O yazı ilə o xitabı nəyinir, əvəzleyir. Söz əvəzinə yazı ilə onu bildirir. Yəni təsəvvür eləyin ki, yəni bu müasir texnologiya olmadan öncə bu yazının nə qədər əhəmiyyətli olmağına baxın. Sən məsələn, uzaq bir bölgədə olan bir adamın bir söz demək istəsən, necə var öz sözün kimi çatdırmaqsa. Kiməsə deyəsən, yarı yolda unutacaq və s. ona 5 dənə bədən başqa bir sözlər deyəcək. Sənin sözünə gəlir başqa cür çatdırasıdı. Qələm yox, kağız yox, heç nə yox. Sənin sözün olmayacaq. Və ya hətta ki, əvvəlini başqa intanə əsasını dəyişəcək. Nə, nəyi dəyişsə, sənin sözün başqa cür anlaşılacaq. Amma sən qələmi götürürsən, bir dənə dəft vərək Oraya yazırsan, gözəl sözlərlə başlayırsan, artıq ordakı bilir ki, məsələn, sən ona gözəl iltifat edəsən, söz-sözünü yazırsan, olduğu kimi nöqtəsini, vergülünü və s. elə isən ki, get çatdır falan kəsə. O da götürür, sənin məktubunu oxuyur, sanki səni dinləyirmiş kimi, o məktubdan sənin xitabını alır. Bax, bu qələmlə yazmaq, bax o qədər böyük nemətdir. Yəni səni əvəzliyir. Sənin elə bir ki, vəkilin olur o kağız. Gedirsən, hər dəsə əvəzliyir sənin adından o səslər o sözlər orada oxunur və sən demiş kimi olur. Bax. Bu qədər yəni insanlara Allah Subhanahu Taala bu qələmi ilə yazmaqla, ona görə burada qeyd edir. Qurani Kərimdə Allah Subhanahu Taala heç bir şeyi əbəs yerə qeyd eləmir. Bu qələmlə yazmağı öyrətdir. Bu bu nemətin böyüklüyünə, əzəmətliyinə görədir. Bax bu kitabların yazılması, bu tarix boyu bu sünnənin gəlib bizə hamısı Bu elmlərin inkişaf etməsi, nəsildən-nəsillərə keçməsi və s. tarixin və s. hamısının bilinməsi hamısı bu qələmi ilə qələmdən yazılanlarla vasitəni səbəbi ilə olub. Bunun vasitəsilə olub. Allaha deyr, həm dolsun bu verdiyi nemətlərə görə. Və Allah Subhanahu ta'ala deyr, öz qullarına bu nemətləri verib, hansı ki, deyir, insanlar bunun şükrünü verə bilməzlər. Şükrünü verib bitirə bilməzlər. Sonra deyir Allah Subhanahu va taala onlara bundan da əlavə onlara başqa nemətlər verir. Zənginliklər verir, ruzi bolluğu verir. Və sonra 6-cı 8-ci aylarda Allah Subhanahu va taala vurur ki: "Källä innal insāna la yaqā". Xeyr, insan doğrudan da həddini aşır. İnsan doğrudan həddini aşır. "Ərra'a hustağna", özünün ehtiyatsız olduğunu zənn etdiyinə görə Allah Subhanahu ona nemətlər verir. O isə özünün ehtiyatsız olduğunu zənn edir. Yəni bu da onun həddini aşmasıdır. İnna ilə rabbikə ruc'a. Axı son dönüşün Rəbbinədir. Axı son dönüşün sənin Rəbbinədir. Bax Allah Subhanahu ona nemətlər verməsinə, onu zənginləşdirməsinə baxmayaraq insan deyir öz cəhalətinə görə, öz, öz zülmünə görə bu zənginliyi özündən görür. Bu zənginliyi özündən görür, özünün əldə etdiyini düşünür və həddini aşır. Zülmdür, böyüyklənir və doğru yolu, hidayəti qabul etməkdən imtina eləyir. Bax, bu gör hara gətirir? Neyməti özündən görməsi, nemət Allahın verdiyi nemətləri özündən görməsi. Buna görə həddi aşması, zülm etməsi nəticədə gətirir haqq-a qarşı da kibirlənməyə haqqı qəbul etməməyə gətirib çıxarır. Və bəla bəlanın belədir ki, ən üstünü budur. Haqqa qarşı təkəbbürlüy etməsi, haqqa qarşı böyüklənməsi, haqqı qəbul etməməsi. Və unudur ki, onun dönüşü Rəbbinədir. Rəbbinəd olacaq dönüşünü unudur və ona görə də Allahın onu cəzalandırmasından qorxmur. Unudur artıq ki, Rəbbinə dönəcək və Allah Subhanahu onu əməlinə görə qarşılığını verəcək. Və hətta deyir bu elə bir həddədir çatır ki, bəzi yəni insanlarla o deyir, həm özü üçün bu hidayəti tərk eləyir. Özünü özü o hidayətə qarşı çıxır. Həm də başqalarını da bu hidayəti tərk etməyə çağırır. Hidayətdən üz döndərməyə çağırır. Hətta bəzilərini namaz qılmağa əngəl olur. Hansı ki bu deyir imanın ən üstün mərtəbəsidir. İmanın ən üstünüdür namaz namaz ibadəti. İnsanı deyir namaz qılmaqdan dey çəkindirir. Çünki həmin bucür həddi aşıb isyan edib, yəni azğınlıq edən insanlar haqqında Allah Subhanahu Taala xəbər verir ki: Ara'ay yallazi yanhə. Gördünmü o kəsi ki mane olur abden idə salla. Bir bəndəyə namaz qıldığı zaman Gördünmü deyir bir bəndəyə namaz qıldığı zaman ona əngəl olana. Ra'ite imkan 'ala al-huda. Söylə görək, əgər o bəndə doğru yoldadırsa, au amara bit-taqva. Yaxt Allahdan qorxmağa əmr edirsə, onda necə olsun? Ey deyir o namaz qılana, namaz qıldığı zaman əngəl olan, sən deyir, nə bilirsən? Bəlkə o haqq üzərindədir. Elmlə, əməllə haqq üzərindədir və hoxda insanlara başqalarına təkvalı olmağı əmr eləyir. Onları yaxşı yola yönəldir. Sən nə bilirsən bunu? Belə olan halda deyir. Yəni bu cür vəsf olunmuş insanı, doğru yol üzrə əməl edən, Allah'a ibadət edən, namaz qılan və təkvanı əmr edən bir insanı deyir. Namaz qılmasına deyir əngəl olmaq doğru işdir. Yaxşı işdir bu. Və Bu cür insana deyir namaz qılmağa əngəl olmaq. Məgər Allah'a qarşı ən böyük həddi aşmaq deyilmi? Allahla, haqla müharibə etmək, ona qarşı mübarizə aparmaq deyilmi? Çünki deyir, həqiqətən bir şeyə insan o vaxt onu qadağan edə bilərsən ki, o qadağan olunur ki, o özü özlüyündə hidayət üzərə deyil. Azğınlıq üzərə olan bir adamı sən o azılılıqdan çəkindirə bilərsən. Və ya xuddakı təkvanın əksini əmr eləyirsə, insanlara asilliyi, günahı və s. əmr eləyirsə, bunu ondan çəkindirə bilərsən. Amma insan doğru bir şəkildə, düzgün bir şəkildə öz Rəbbinin yolundadırsa, Rəbbinə namaz qılar, ibadət edir və təkvanı əmr edirsə, sən hansı belə deyək ki, cürətlə, hansı səbəblə onu bundan çəkindirəsən ki? Və burada da Yəni sırf namazı qeyd edir. Bax, abidan izə sallə bir bəndəyə namaz qıldığı zaman. İndi gələcək ayələrin sonundakı o kim idi o qadağan edən, yəni, kim idi əngəl olan. Davamında Allah Sübhana və Teala 13-cü, 14-cü ayələrdə davam edir ki: "Ərəytə in kəzzəbə və təvallə." Söylə görək. Əgər o kafir haqqı yalan sayıb üz döndəribsə, onda necə olsun? Əlem ya'lem bi-ənnəllaha yəra? Məgər o bilmir ki, Allah görür? Əraitə inkəzəbə, həmen o deyir, haqqı qadağan edən, haqq kəmal edən insana deyir, o namazını qılmağa, haqqı əmr etməyədir, qadağan edən. Yalan deyirsə, haqqdan üz döndəribsə, onda necə olsun? Yəni Allahın əmrindən üz döndəribsə. Əmə yəxəfullah və yəxə iqabi, məgər deyir o Allahdan qorxmurmu? Allahın onu cəzalandıracağından qorxmurmu? Əlm ya'lam bi'an Allahu yara. Mecrubin minmi ki Allah görür. Sənin etdiyin o şeylərə Allah görür. Və sənin etdiyin bütün feilləri o görür. Sonra 15-ci 16-cı ayələrdə Allah Subhanahu ta'ala buru ki: "Xeyr, əgər yaramaz əməlinə son qoymasa, biz onun kəkilindən tutacağıq. Na'siyatin kəzibetin qati'a." Yalançı, günahkar kəkilindən. Yalançı və günahkar kəkilindən. Daha sonra deyir: Allah Subhanahu va Taala onu hədəliyir. Hədəliyir ki, əgər o bu halında davam etsə, bu işinə son qoymasa, dediyi sözlərə, etdiyi feillərə biz deyir onun çəkilindən şiddətli bir şəkildə, sərt bir şəkildə tutacağıq. Çəkilindən. Bu da deyir həqiqətdir. Bunun həqiqətidir. Yəni Allah Subhanahu onun o yalançı kekekliyi ilə tutacaq. Yalançı, xətakar kekilindən, çünki deyir o xəta söz deyirdi və xata əməl eləyirdi. Hətta o vaxta qədər ki o, yəni o tərk eləyənə qədər. Sonra 17-ci ayədə Allah Subhanahu taala vurur ki, "Fəliyad'u nə diye. Qoy öz yığınını çağırsın. Fəliyad'u nə diye nida etsin, öz yığınını çağırsın." Bu kim haqqındadır? Həmen o əzabı cəzanı haqq edən adam haqqında deyir Allah Subhanahu taala ki, qoy o öz dəstəsini çağırsın. Öz məclisini, öz dostlarını, oturduğu durduqlarını, qoy çağırsın. Ətrafında olanı hamını çağırsın ki ona kömək olsunlar. Ona enən artıq bu bəla ki ona enir. Qoy ona yardım yardımçı olsunlar. Sened uzzebaniye. Biz də əzab mələklərini çağıracağıq. Biz də əzab mələklərini çağıracağıq. Yəni Cəhənnəmin gözdəçilərini, Cəhənnəmin o, o o əzab verən mələklərini ona əzab olaraq. Və bu zaman deyir, sən deyib bax gör, iki dəstdən hansıdir daha güclü olacaq? Hansı Allahın gözdəçki, o ə, Cəhənnəmin gözdəçi mələklərimi, yoxsa bunun ətrafında olanlarm? Hansıdir güclü olacaq? Hansı daha qüdrətli olacaq? Bu deyir Həmen o namaza insanları qadağan eliyənin düşəcəyi halıd. Onun cəzasıdır. Və amma o qadağan olunana gəldikdə isə kimə ki qadağan olunur o xeyirli əməllər Allah Subhanahu Taala ona əmr edir ki, sən deyil onu dinləmə. Həmen o qadağan olunana qadağan edəni dinləyib ona boyun əymə və deyir ki, kəllə la tuti vəsjud vəqtarib. Xeyr, sən ona qulaq asma, səcdə qıl və Allah'a yaxınlaş. Ona deyr, itaat etmə. Onun əmrlərində ona itaat etmə. Çünki deyr, onun əmrlərində nə var? İki diyarın da zərərä uğraması var. İnsanın dünya və axirətinin xarab olması var. Sən deyr, Rəbbinə səcdə et. Ona yaxınlaş, həmin o səcdələrinlə, növbə-növbə itaatlərlə və Allah'a yaxınlaştıran əməllərlə öz Rəbbinə yaxınlaş. Çünkidir bunlar hamısı Allahın razılığına insanı yaxınlaşdırır, Allah'a yaxınlaşdırır. Bu deyir ümumən baxmayaraq ki, deyir budur Peyğəmbər sallallahu əleyhi və səlləm namazı qılmağı qadağan edən Əbu Cəhl haqqında enib bu ayələr, Əbu Cəhl, Cəhl haqqındadır. Peyğəmbər sallallahu əleyhi və səlləm namaz qılmağı qadağan eləyirdi. Onun haqqında amma deyir bu kimki onun əməli ilə vəsflənib, kimki ondan başqaları da kim ki insanlara namaz qılmağa əngəl olur, qadağan eləyir, itayəti onlara qadağan eləyir, təqvanı qadağan edir, hamısına da şamil olunur. Amma ayələrin enmə e, səbəbi kimdir? Abu Cəhl. Hansı ki, Peyğəmbər sallallahu əleyhi və səmmə istəsa elirdi, onu əziyyət eləyirdi, zülm eləyirdi və Allah subhanə və təala onun haqqında bu e, ayələri endirir. Amma deyir E, bu ona xas deyil yani. Yəni, yəni baş, on, ondan başqa da kim də onun əməlini edərsə, bu ayələrdəki hədələr, bu ayələrdəki o cəza, e, qorxutmalar bunlara da aiddir. Allah həm də olsun deyir bununla da Ələk surəsinin təfsirini qurtardıq. Uca Allahdan diləyirik bizə işdə faydalanarda olsun. Allah Subhanahu taala bizləri daim haqq üzərində Amin. sabit eləsin. Amin. Və bizi şeytanın bütün vəsvəsələrindən, qorxutmalarından siz qorusun. İnsan və cin şeytanların şərindən bizləri qorusun. Subhanekellahum, hamdik, eşhedü an la ilaha illa ent, əstağfiruka və töbəlik.